Bir saat əvvəl düşmənə məxsus Su-25 təyyarəsi məhv edildi. Ordumuza dəstək üçün bu videonu maksimum şəkildə bəyənək ki, video ermənilərin qarşısına çıxarkən onu YouTube-dan sildirə bilməsinlər. Oktyabrın 17-sində saat 11:11 radələrində Cəbrayıl rayonu istiqamətindən bölmələrimizin mövqeyinə hava zərbələri endirməyə cəhd edən Ermənistan silahlı qüvvələrinə məxsus bir ədəd Su-25 təyyarəsi hava hücumundan müdafiə bölmələrimizin dəqiq atəşi ilə məhv edilib. Qafqaz Info xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Yaşasın Azərbaycan ordusu. Allah cəbhədəki bütün əsgərlərimizi qorusun. Amin.